Dinləyicilər, bugündən etibarən Radio Studentin efirində bölgəmi tanıt verilmiş adı altında sizinlə bir yerdə olacaq. Aparcan isə mən Nərgiz Əlizadə. Və mən Mədət Bayramov. Mən də öz növbədə dinləyicilərimizi salamlayıram. Bu verilişimizdə universitetimizdə təhsil almaq üçün Azərbaycanın müxtəlif bölgələrindən gəlmiş tələbələrimizlə onların böyüyüb boya başa çatdıqları yer haqqında maraqlı söhbətlər edəcəyik. Mədətin də qeyd etdiyi kimi, hər buraxılışda Azərbaycanın bir dilbər güşəsinə səyahət edəcəyik. Bugünkü səyahətimiz isə Şəkiyədir. İstərdim Şəki haqqında qısa bir məlumatı sizin nəzərinizə çatdıraq. Respublikanın şimal qərbində, Kirç çayının sol sahilində, Böyük Qafqaz sıra dağlarının ətəklərində yerləşən Şəki Azərbaycanın ən qədim şəhərlərindən biridir. Bu şəhərin çox zəngin və uzaq keçmişə qədər dayanan tarixçəsi var. Məhz elə bu səbəbdən də bir çox tarixi abidəni özündə cəmləşdirmiş və qoruyub saxlaya bilmişdir. Ta qədim zamanlardan Şəki, ticarətin və sənayekarlığın cəmləşdiyi Azərbaycanın ən mühüm mərkəzlərindən biri olaraq bu gün də öz aktuallığını saxlayır. Hal-hazırda isə Şəkinin əhalisi 200 minə yaxındır. Onu da deyim ki, ötən əsrin 60-cı illərinə qədər, daha dəqiq desəm, 1968-ci ilə qədər Şəki şəhəri Nuxa adlandırılmışdır. Şəkinin qısa tarixçəsi haqqında bu qədər. Bugünkü verilişimizdə bizim bir qonağımız da var. Qonağımız kimya mühəndisliyi ixtisasının birinci kurs tələbəsi Hilal Məmmədlidir. O, böyük boya başa çatdığı Şəki rayonu haqqında danışacaq. Salamlayıram Hilal, necəsən? Dərslər necə keçir? Sağ olun, yaxşıyam, sağ olun. Siz nə təhsilsiniz, nə varasınız? Biz də yaxşıyam. Bizim də dəstəyimiz əvvəldə biraz çətindir. Biz ingilis oxumaq həqiqətən biraz çətinlik törədir adama. Amma əvvəldə əsas da oxuyuruq. Vaxt itirmədən suallarımıza keçək. Hilal, deyirəm ki, insan iki anası olar. Birinci onu dünyaya gətirən, ikinci isə onun doğulduğu torpaqdır. Və həm də deyirlər ki, doğulduğun torpaq sənin ikinci vətənin, kiçik vətənin hesab edilir. Və sizin üçün doğulub boya başa çatdığınız Şəkini fərqli edən nədir? Bu çox gözəl əslində məsəldir. Yəni, onu yəni, hər tərəfdə başqa cür deyirlər. Ancaq o, bir şey var ki, yəni ana vətən deyiriksə, biz üçün həqiqətən də bu əzizdir. Yəni bizim hər bir torpağımız əzizdir. Ancaq mən Şəkidə anadan olmuşam deyə, Şəki mənim üçün çox əzizdir. Məsələn, mən bura gəlib universitetdə oxuyuram. Ancaq çox vaxt fikirləşirəm, yəni öz kəndimi, öz rayonumu fikirləşirəm. Yəni bu hamıda olan şeydir. Ancaq Şəki mənim üçün çox fərqlidir. Məsələn, fərqliliyi də onun elə Şək olmasındadır. Heç nə deyəm mənəm. Yəni, Şək hər yerdən fərqlidir mənim üçün. Onda Hilal, sənə belə bir sual da verim. Desələr ki, Şəkini bir cümlə ilə və yaxud bir sözlə ifadə et, bunu necə edərdin? Desələr ki, Şəkini bir cümlə ilə ya da bir sözlə izah eləmək olmuşdur. Yəni, əgər biz Şəkdən danışırıqsa, Şəkinin izahından danışırıqsa, gəl biz günlərlə ondan danışaq, yəni başqa cür alın. Bölgələrimizin insanları öz ağlı, öz dərakəsi ilə fərqlənirlər. Hətta bunu statistikada göstərir ki, Azərbaycanlılar dünyada öyrənmə qabiliyyəti yüksək olan, intellekt səviyyəsi yüksək olan xalqdır. O düzdürmü, Şəkili olan hamının yumoristi yüksəkdir. Şəkidə yəni, həqiqətən elədir, yəni, kimliyindən asılı olmayaraq hamı məsələn danışır, eləyir, gülür, eləyir, yəni bu həqiqətdir. Ancaq belə şey də var ki, yəni bu hamı üçün demək olmaz ki, yəni,
yüksəkdir də. Çünki bəzilərində məsələn deyirsən, elə söz deyirsən ki, tutaq ki, onu heç yaxşı qəbul etmirlər. Yəni özdə ki bir dənə şey də var. Məsələn, şəkiliyə tutaq bir dənə hansısa bir zarafat eləyəndə yaxud da ki deyəndə ki bir dənə lətifə danış, bu şəkiliyə həqiqətən xoş gəlmir. Yəni hansısa bütün şəkillərə. Ancaq oturanda görürsən ki, şəkili ilə söhbət edəndə bilmək olur ki, yəni o yumorist yüksəkdir də. O dəqiqə başlayır zarafat eləməyə ki, elə. Sözsüz ki, bizim bütün bölgələrimizin insanları öz ağlı, öz dərakəsi ilə fərqlənirlər. Hətta bunu statistika da göstərir ki, azərbaycanlılar dünyada öyrənmə qabiliyyəti yüksək olan, intellekt səviyyəsi yüksək olan xalqdır. Nərgiz, çox uzağa getməyək. Dünya statistikalarına baxmaq heç gərək də yoxdur. Elə öz universitetimizin tələbələrinin qabiliyyətindən görürük ki, bizim insanlar daha çox dil bilən xalqlardan biridir. Düz deyirsən, Mədəd. Səninlə tam razıyam. Şəkillərdə bu özünü daha qabarıq şəkildə göstərir. Hətta belə deyim var ki, şəkillərin yumoristi daha yüksəkdir. Bəli, düzdür. Yəni, əslində elədir, ancaq hamı da məsələn bu belə deyil. Ola bilər ki, elə insan ola bilər ki, o ilə dediyin söz, məsələn, danışarsan, ancaq o ilə bir ləzzət almasın o danışıqdan. Yəni. Yaxud da ki, hansısa bir zarafat deyəsən, onu götürməz də. Yəni, şəkillər ümumiyyətlə elədir düzünə qalsası. Yəni, yumoristi güclüdür. Yəni. Qonağımız Hilal da həmçinin yumor hissi güclü olanlardan birisidir. Onu tanıyanlar, dostları deyirlər ki, Hilal zarafat edəndə biz ölürük. Hilal, niyə cəmat öldürürsən? Yəni, mən istəməzdim ki, olsunlar, ancaq da yəni, bu məndən asıl döyü də qanından keçirdi, bu gəndindən keçirdi, şəkdən gəldi. Bilirsiniz ki, Azərbaycan qədimdən bu günə qədər öz qədimliyini, ənənələrini qoruyub saxlamışdır. O, öz müxtəlif sənət sahələri, əl işləri, müxtəlif təamları ilə həmişə seçilmiş və hətta qədim yeməklərini bu dövrədə gətirib çıxarmışdır. Bunlardan biri olaraq Şəki pitsinin adını çəkə bilərik. Şəxsən mənə çox maraqlıdır. Bəs nəyə görə Şəki pitsi bu qədər məşhurdur? Şəki pitsi, yəni əslində qalası olsa, yəni yeyənlər bilir ki, çox dadlıdır. Yəni onun içinə yəni cürbəcür əziyyətlər qatırlar. Yəni həm də ki Şəki pitsinin özü pestin üstündə, əsasən pestin üstündə bişirilir. Yəni o cür dadlı olur da Şəki pitsi də. Həm də baxır onu kimi ilə yeyirsən də, o yeməyi yeyəndə də baxır kimi ilə yeyirsən, onda dadlı olan şeydir. Məsələn, onu gəlib siz Şəkidə yeyirsinizsə, yaxud da Şəkili ilə yeyirsinizsə, yəni təbii ki, dadlı olmalıdır. Çünki siz onu normal yemək 10 dəqiqə yuxulasınızsə, siz onu ilə yemək yeyirsinizsə, yəni yarım saatdan yuxarı çıxasıdır burada. Bəs nəyə görə bunu, bu yeməyi Şəki pitsi olaraq adlandırırlar? Şəki pitsi olaraq, yəni bu yemək əslində Şəkiyə məxsusdur. Yəni o vaxtdan qalmış yemək ənənəsi kimi, yəni bir yemək növü kimi olub, bişirilib. Həm də yəni bunu o vaxtdan şəkillər bişirdi. Həm də şəkillərdən yaxşı heç kəs bişirə bilmir. Yəni məsələn mən gəldim tutaq ki Bakıda oturam hardasa dostlarımla məsələn piti yeyiriksə, o pitidən heç bir ləzzət almaq olmur. Yəni çünki o pitin bir dənə dadı yoxdur da. Yəni içində elə bir ki suyun içinə əti qoydular, başqa heç nədir. Yəni başqa bir dad tapıb olan şeydir. Həm də onun içərisində də ədviyyatlar qatılır da, yəni lazımdır. Hilal, şəkili olaraq Şəki pitsinin hazırlanması qaydalarını bilirsinizmi? Şəki pitsinin, yəni bir hissəsini bilirəm, məsələn, bizdə evdə yəni çox hazırlayırlar, ancaq yəni mən tam elə yeməklər nəzərdən maraqlanmıram, ancaq imenin o piti ilə yəni maraqlanıram arada. Məsələn, elə bir şey deyə bilərəm ki, onu ən çox dadlı edən şey də məsələn, onun biraz suyunu az tökmək lazımdır. Çünki yəni o suyunu çox tökəndə o ətin dadı tam itir də. Həm də ki, üzərinə tökülən zəfəranın da başqa bir ləzzəti var. Onun üzərinə zəfəranı tökmədinsə, onun heç bir dadı olmur, yəni əslində qalsa olsa. Həm də ki, elə adamlar var ki, məsələn, pitini bişirir, dözə bilmir də, məsələn, saatın içində də, məsələn, yeyirlər, pitini götürürlər. Ancaq o dəm almalıdır, onu məsələn, dəm alanlar kimi pitin üstündə saxlamalıdırlar, yəni, başqa cür olmur. Həm də pitini gərək dopusunda, özünün dopusu var, məsələn, şəxsi qabları var, o qablarda bişirəsən, yəni, onlar da çox vaxt Bakıda hazırladırlar həmən qabları. Ancaq Şəkinin özündə də hazırlanır, həmən qabladan Şəkidə də hazırlanır, şəkillər götürürlər oradan, alırlar, yəni istifadə edirlər.
Əziz dinləyicilərimiz, istərdim ki, söhbətimizin bu yerində Şövkət Ələkbərovanın ifasında Şəki mahnısı dinləyək. Sonra söhbətimizə qaldığımız yerdən davam edəcəyik. Uca dağlar qatar qatar, dörd dövrənə çəkib pasar. Nə gəzməli oylağın var, nə gəzməli oylağın var. Addım addım, qədəm qədəm, dağlarını çox gəzmişəm. Qulağından su içmişəm. Dayanır bir dağ təki, dağlar qoynunda şəki. Dayanır bir dağ təki, dağlar qoynunda şəki. Azərbaycanda turizm sektoru inkişaf edir. Hər bölgəmizdə hər il nə qədər insanlar axın edir. Həm dincəlməyə, həm gəzməyə, həm də tarixi abidələri görməyə. Yerli və xarici turistlər buraya cəlb edən səbəblərdən biri də Şəkinin təbiətidir. Mənə görə təbiəti gözəl olmayan heç bir yer diqqəti cəlb edə bilməz. Misal üçün, elə indi verilişimizdən sonra Nərgizlə birlikdə Şəkiyə getsək, bizə haraları göstərə bilərsən, Hilal? Şəkin, yəni mən sizə gələ apasam Şəkin öz kəndində də apara bilərəm. Yəni gələrsiniz bizim qonağımız olasınız. Yəni Şəki xalqı, yəni Şəkinin özü çox qonaqpərvər xalqdır. Yəni ona görə də yəni başımızın üstündə yerimiz var, yəni hər yerdə. Həm də ki Şəkidə məsələn ən gözəl yerlərdən biri əgər istəsəz Şəkinin özünü gəzmək istəyirsinizsə, Şəkidə Karvansaray var. Özü bilirsiniz ki, yəni Xan sarayıdır, Kəmbər sarayıdır, ən məşhur yerlərdən biridir yəni olar. Yəni ora gedə bilərik. Gəlib məsələn Şəkinin özündə piti yiyə bilərik, yəni bu, əgər istəsəz də, təbii ki. Həm də ki, məsələn, biz bayaqdan bir dənə pitidən danışırıq, amma yəni, siz yəqin ki, bilirsiniz ki, Şəkidə həm də Şəki albası var da, yəni Şəki albası da məşhurdur, Şəkinin bir dənə pitisi yoxdur. Yəni, əgər piti yiyirsə, yəni günah olardı ki, bir dənə dalınca çayla Şəki albası içməyək, yəni inşallah təkik gəyərik, gezərik, orada gedərik, yəni Cənnət bağı da var, ördək ördə var. Yəni öz kəndimizə də məsələn gezə bilərik yəni. Başımızın üstə yerimiz var. Dünyanın sənə heyran olmuşam mən sənə Şəkinin qədim hissəsi ilə müasir Şəki arasında fərq varmı? Müasir Şəki fərq var deyəndə, yəni təbii ki, qədimliklə müasir yer arasında fərq yalnız onun tikililərindədir. Başqa yəni onun məsələn belə görünüşündə də heç bir yəni
dəyişiklik yoxdur. Həm də çox adam tikililərini də məsələn şəxsi əmlakı olan insanlar olsa məsələn, tutaq ki, əsasən də Şəkinin özündə onlar tutaq ki, öz öylərini də dəyişmirlər. Yəni həmin kimi saxlayırlar. Əsas da məsələn damlar dəyişmirlər. Damlar məsələn o vaxtki yəni necə deyək, dizaynladı da, yəni piramiddir. Yəni siz piramid deyirsiniz yəqin ki, yəni piramid fasonudur yəni üzəri. Həm də ki belə bir dənə dəyişiklik onun təzə tikilən tutaq ki, ola bilər məktəblərində olsun ya da parkda olsun. Nəsə belə bir şeylər də yəni başqa cür o qədər də dəyişiklik yoxdur. Onda sənə belə bir sual da verəcəm, mənim üçün çox maraqlıdır. Bir şəkilin ləhcəsindən əlavə hansı xüsusiyyətinə görə bilmək olar ki, həmin insan şəkilidir? Yəni şəkilin ləhcəsi də var. Həm də siz məsələn çox zarafat şeyində çox danışanda məsələn deyirlər ki, sən şəkilinə keçibsən də təmiz. Məsələn o çox zarafat şey eləməyi də var, ləhcəsi də var da ki. Və başqa da ki, şəkillər biraz şəkillərin əksəriyyəti şirin yeməyi çox istəyirlər də. Yəni şirniyyat daha çox istəyirlər. Tutaq ki, onlar da bu da bunun öz xarakteristikasıdır, yəni olanın öz xarakteristikasıdır. Həm də ki, şəkili çox istəyir, məsələn, yerlisi ilə getsin, danışsın, hərənsin. Əgər bir nəfər sizə şəkillər burada varmı deyirsinizsə, tutaq ki, yaxud da ki, şəkillərlə aran nə tədir deyirsə, bilin ki, özü də şəkildir, yəni. Şəkilin görkəmli şəxsləri haqqında da məlumat verə bilərsən? Təbii ki, verə bilərəm. Yəni mən də bir şəkil olaraq Şəkinin görkəmli şəxslərini tanıyıram. Yəni mən sizə məsələn ad çəkə bilərəm. Şəfiqə Axundovanı deyə bilərəm, bəstəkarımız bizim. Və Bəxtiyar Vəbzadə deyə bilərəmsə, bizim yəni Allah rəhmət eləsin. Bəxtiyar Vəbzadə bizim Şəkidəndir, Şəkinin özündəndir. Şairimizdir bizim. Yəni bəzilərini çağıra bilərəm sizə. Yəni. Mirzə Fətəli Axundzadə, sonra Mikayıl Cəbrayılov, Mikayıl da bizim milli qəhrəmanımız, bəli qəhrəmanımız. Bəs Bəxtiyar Vəhabzadənin hər hansı bir şeirini? Deyərəm Bəxtiyar Vəhabzadən. Bəxtiyar Vəhabzadən məsələn fikirləşib, deyə bilərəm məsələn Allah şeirini deyə bilərəm Bəxtiyar Vəhabzadənin, yəni İdraş poemasından yazdığı bir şeirdir. Deyir, İdraşda yol açmış gecədən gündüzə Allah, güldür məsələn öz könlünü, gülməz üzə Allah. Dünyaya şəfəqlər kimi tanrım səpələnmiş, qəlbin gözü yanmazsa görünməz gözə Allah. Yəni, bu da onun şeirindən bir kubiyyət edir təbii ki. Hilal, həqiqətən çox təsir edici şeirlərdən biri və anlamlı şeirlərdən biridir bu. Mən də mədədin fikirləri ilə razıyam. Çox bəyəndim şeiri. Hilal, çox sağ ol. Mədəd, bizə biraz Şəkinin etimologiyası haqqında məlumat verə bilərsən? Əlbəttə ki. Şəki Azərbaycanın ən qədim şəhərlərindən birisidir. Orta əsrlərə aid mənbələrdə onun adı Şəki, Şaka, Şəki və s. kimi adlandırılmışdır. 18-ci əsrin ortalarında Şəki şəhərinin yaxınlığındakı Nuxa şəhəri Şəki xanlığının mərkəzi olduqdan sonra köhnə Şəki şəhəri tarix səhnəsindən silinib getdi. Nuxa sözünün antik dövrdə bəlli olan Niqa məskəni ilə bağlılığı olmuşdur. Mülahizələr var ki, Şəki adı eramızdan əvvəl 7-ci əsrdə Qara dənizin şimal sahillərində Dərbənd keçidi vasitəsilə Cənubi Qafqaza, oradan da kiçik Asiyaya hərəkət edən Sak tayfaların adı ilə bağlıdır. Onlar Cənubi Qafqazda ən yaxşı torpaqları tutaraq bu yerlərə Sakasiyana adını verdilər. Sakların məskunlaşdığı ərazilərdən biri də Şəkidir. Bugünkü verilişimiz də bu qədər. Hilal, sənin də dəvətimizi qəbul edib gəldiyin üçün çox təşəkkür edirik. Mən də Hilala öz təşəkkürlərimi bildirirəm. Xoşdur gəlməyim, yəni salam var olun ki, siz də dəvət eləmişdiniz. Belə gündə dəvət elədiniz, mən də gəldim, çox sağ olun. İnşallah bir də görüşək Allahın köməyi ilə. Minnətdarıq Hilal, gələn verilişlərimizdə görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.